Mehriban Sadıqova, AXCP-nin sədri, Razin Nurullayevin sədrliyi etdiyi AXCP-nin sədri müavini. Dünən ümumilli Azərbaycan Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin doğum günü ilə əlaqədar bizim partiya Əbülfəz Elçibəyi ziyarətə gəldi. Ziyarətdə əklil, ziyarət etdikdən sonra partiyanın hazırladığı əklil məzarın üzərinə qoyuldu. Üzərindən bir neçə saat keçmiş, təsadüfən ziyarətə gələn bir insanın səhifəsində Elçibəyin məzarı üzərində qoyulmuş əklil üzərindən Razi Nurullayev sözlərinin olmadığının şəkillərdə şahid oldum. Bununla bağlı biz öz səhifəmdə də məlumat verdim. TAK TV olaraq bunu biraz da geniş işıqlandırmaq niyyətindəyəm. Eyni zamanda mən TAK TV-də icraçı direktoram və bununla bağlı bizim partiya bəyanat da imzalayıb. Bu Elçibəy irsinə, yəni Elçibəyin səmimiliyinə, onun sevgisinə bir xəyanətdir. Müraciət etdiniz və ya? Bəli, müraciət polis bölməsinə, burada nəzarət kameralarının olmadığı haqqında məlumat verdilər. Yəni nəzarət şöbəsi. Sonra qəbristanlıq şöbəsinə də müraciət etdim. Onlar bu işdə məlumatlı olmadıqlarını söylədilər. Bütün texniki heyətdə dəvət olundu və texniki heyətin də bu işdən xəbərsiz olduğu müəyyənləşdi. Yəqin ki, bu qısqanclıqdan başqa bir şey deyil.